getirin, üstümüze elemek istemiyorum. Bana bak. Gelip gidiblər adamlar. Hər gün müraciət edirlər. Zorakını tutmaq əvəzinə zərər çəkəni dilə tutub ki, barış. Heç bir tədbir görünmür. 2 ay ərzində zorakı şəxsi tutmaq üçün heç bir tədbir görünmür. Əksinə, onların uşağını verməməklə, bugün bir həftəyə verəcəyik, 10 günə verəcəyik deyərək uzadı alaraq, uşağını verməyib mənəvi təzyiq göstərib evinə qaytarıb bu şəxslər. Bu bölmənin əli qana bulanıb, Sevincin əlinin qanına. Sevincin qanına bulanıb onların əli. Ona görə də biz bunu simvolizə eləmək istəyirdik. Şəxsən buranın rəisi Elşən Quliyev, Xəzər Yolçuyev adlı polis əllərindən gələn eləyiblər ki, Sevinci əri ilə təkləsinlər, ona şərait yaratsınlar ki, arvadını dilə tutsun, barışsın. 2 ay ərzində, martın 22-23-ü müraciət olunub. Mayın 17-ci bu adam var. 2 ay. Heç nə eləməyiblər ki, zorakını tutsunlar. Zorakı öz həyatına davam eləyir. İki uşağını, azyaşlı uşağını aparıb, Allah bilir hara qoyub, heç soruşmurlar, sən uşağı neynəmirsən ümumiyyətlə? Yalnız onun öz sözlərinə əsasən deyirlər ki, uşağı haradasa gizlədib, neynəyib? Soruşan yoxdur bu uşaq haradadır, soruşan yoxdur bu zorakı şəxs neynəyib? Sevinci hər yerdə axtarırdı, Sevinci hər yerdə axtarırdı, polis tədbir görmürdü, Sevinci qorxa-qorxa gəzirdi. Uşağını ona vermirdilər, halbuki bunların rəsmi nikahı yoxdur və adamın axtarırdı. Yenə də ona uşağı vermirdilər. Telefonla danışdırırdılar, uşaq ağlayır deyə məcbur qalıb qayıtdı. Sevinc 3 dəfə müraciət edib, bizə müraciət elədi, üçüncü döyülməsi. Bundan əvvəl 3 dəfə müraciət edib, həmin bu bölməyə, həmin bu idarəyə. İkisində də ekspertdən keçib, ekspert onun döyülməyini təsdiqləyib. Birində bölmədə barışdırıblar, birində məhkəmədə barışdırıblar. Sevinc 3 dəfə müraciət edib və bu polis üçün bu yetərli deyildi ki, zorakı şəxsi həbs eləsin. Bu adam potensial cinayətkar idi. Təhlükəli şəxs idi. Arqument kimi gətirirlər. Heç nə eləmiyiblər. Arqument kimi gətirirlər ki, onların xalogenika doludur. Daha sən nə istəyirsən? Niyə barışmırsan ərindən? O sənə yaxşı baxır, xalogenikin doludur. Amma bugün xalogenik dolu ola bilər, amma sevinc yoxdur. Bugün bu adamlara görə, əlləri qana batmış adamlara görə sevinc yoxdur. Və saxta açıqlamalar verirlər. Deyir ki, Xəzər Yolçu polis mənə deyir ki, bayramı boynundan gətirdiniz. Bayram günündə Sevinç döyülüb, biz şikayət edirik. Adam həvəsi yoxdur bölməyə gəlməyə, çünki deyir, bayramdır. Deyir, bayramda döymək heç olmasa, başqa vaxt döyərsən. Həm ağaçla niyə döyürsən, əllə döy. Belə axmaq-axmaq hərəkətlərlə, axmaq-axmaq söhbətlərlə, zorakını qoruyan söhbətlərlə, zərər çəkənə bu adamlar heç bir köməkliyi göstərməyiblər. Siz o qanı oradan təmizləyə bilərsiniz, amma vicdanınızdan təmizləyə bilməyəcəksiniz. Onların vicdanı yox. Siz 23 yaşlı bir qadını öldürmüşsünüz.
Hiçbir iş görmeyerek öldürmüşsünüz. Sizin hiçbiriniz sigortalanmışsınız. Bu kadar adam gelip bir tane adı küçük aksiye göre. Ama kadın öldürülür, hiçbir polisin vecine değil. Polistir ki bayram günü gelmiyor. Siz de ne olduğunu bilmirsiniz. Size min defa haberimiz yok. Arazimizde böyle kesil başı yok. Böyle haberimiz yok. Müracaatın forması vardı. Böyle müracaatın forması, biz sivil formaya müracaat eledik. Kadın katile getirildi. Keçmişi başka formalara. Müracaat elemişti. Martın 23'ü gidip araştırarsınız. O Elşen Guliyev var ya, artist reisimiz var ya sizin. Göy bizim tərəfimizdəydik, göz ələk çəkəni qoruyacaqdı, ağzına gələni danışan artistiniz var ya sizin orada. Bir də Xəzər Yolçuyev. Təkcə onlar deyil, ümumiyyətlə, Daxili İşlər Nazirliyinin hansı... Elşad Hacıyev, hansı ki araşdıraram, araşdıraram, gedirik tutmağa deyə deyən, iki ay bu adamı çıxmadılar, göy götürüb gətirdilər görməyə. Qapı sizə sevinçdən xatirə qalsın. Her gün bakıp kendine, eğer vicdanınız varsa. Çetim yana. Geç, geç. Çetim yana zaten. Bilirsiniz 23 yaşlı kız öldü. Bundan xatirədir. Baxar. Ay, ona nə yaxşı operativ gəliblər. Sen beni vurursan sonra başım. Sen beni vurursan. Sen beni vurursan. Sen beni vurursan.